Bismillah. Bayram həftəsi bu bürclərə uğurlu gələcək. Bayram həftəsi bu bürclər üçün xüsusilə uğurlu və sevindirici olacaq. Qoç, enerjin yüksək olacaq. Gözlənilməz xoş xəbər və ya fürsət qapını döyə bilər. Bayram əhvalı sənə yeni başlanğıc gətirir. Buğa, maddi baxımdan rahatlama, hədiyyə və ya pul xəbəri mümkündür. Ailə içində sevinç və birlik hissi güclənəcək. Şir, diqqət mərkəzində olacaqsan. Bayram tədbirləri, dəvətlər və xoş sürprizlər səni gözləyir. Oxatan, şans sənin tərəfindədir. Səyahət, görüş və ya uzun zamandır gözlədiyin bir arzu gerçəkləşə bilər. Balıq, romantik və mənəvi baxımdan çox gözəl günlərdir. Sevdiklərinlə isti anlar və xoş sözlər ruhunu yüksəldəcək. Tərəzi bürcü üçün bayram həftəsi. Bayram həftəsi tərəzilər üçün xoş sürprizlər və balanslı qərarlar gətirəcək. Uzun müddətdir səni düşündürən bir məsələ bu günlərdə müsbət həllini tapa bilər. Maddi baxımdan kiçik amma sevindirici qazanc və ya hədiyyə ehtimalı var. Sevgi münasibətlərində isə barışıq, səmimi söhbət və istilik ön planda olacaq. Bayram enerjisi səni ruhən rahatladacaq və üzün güləcək.